Hər kəsi salamlayıram. Bugün haranı çəkməyə gəlmişəm sizə. Deməli, bizdə də çox populyar olan Azərbaycanlı yerlərdən biridir. Yəni, çox adamın soruşduğu yerlərdən biridir. Hər halda bu gülləni görənlər artıq bilənlər, görənlər bilirlər ki, haradayam. Land of Legends, Rixos otellərinin Rixos Land of Legends, yəni Rixos'a tabi olan otellərdən biridir. Bu otel haqqında kiçik bir bilgi vermək istəyirəm. Hələ ki, otelin içərisində girməmişəm, çöl tərəfindəyəm. Deməli, nə var burada? Bu otel bu ilə qədər sadəcə fəaliyyət göstərirdi. Bed and breakfast, yəni sadəcə səhər yeməyi olaraq. Səhər yeməyi verirdilər, günorta və axşam yeməyini vermirdi. Və otelin, yəni gecələməsi, qalma. Hər halda gördülər ki, çox da müştərilərin diqqətini belə cəlb edə bilmirlər. Ona görə bu ildə, yəni 2019-cu ildə artıq müştərilərini həm Bed and Breakfast, həm də All Inclusive olaraq qəbul eləməyə başladılar. Deməli, mən buradan yavaş-yavaş keçirəm içəriyə. İndi güvənlikdə burada telefonu qoyacam, orada sonra gerisi yenə çəkməyə başlayacam. Bu otellə bağlı sizə geniş bilgi verəcəm. Burada kassalar var sol tərəfdə, onunla bağlı danışaram, sizə deyəcəm mən. Öncə bir keçək. Deməli, keçdik biz otelin ərazisinə. Deməli, nə var bu oteldə? Burada öncə otelin özü var. Otelin özünü biraz qabağa gələndən sonra göstərəcəm. Burada böyük bir akvapark var. Böyük bir akvapark var. Hal-hazırda bu gəzdiyim yer ki var, bura, yəni istənilən adam çöldən, belə deyək, küçədən keçəndə gəlib girə bilər, sadəcə burada bu güvənlikdən keçirsən. Buranı bir park kimi düzəldiblər. Gəlib güvənlikdən keçib, gəzə bilərsiniz, içəridə çox mağaza var. Gecələr bura çox gözəl olur. Bütün bu sağlı-sollu hər tərəf işıqlanır. Bir alış-veriş mərkəzi sadəcə açıq, yəni üstü qapalı deyil. Üstü bağlı deyil. Çoxlu restoranlar var bu tərəfdə. Qarşıda. Deməli, ibarətdir. Qarşıda o sol tərəfdə sizə göstərirəm orada. Otelin öz binasıdır. Otelin binası var. Aqva park var. Və Luna park var. Deməli, kim ki bu oteldə tətil eləyir, bu otelin özündə tətil eləyir, onlara təbii ki, akvaparkdan və lunaparkdan istifadə eləmək pulsuzdur. Nəinki bu otelin özündə, bütün Rixos otellərində tətil eləyən müştərilər üçün, hətta kəmər bölgəsində olsa belə, yəni bölgənin fərqi yoxdur, tətil bu oteldə, yəni bura gəlib bu akvaparkdan, lunaparkdan istifadə eləmək pulsuzdur və bütün otellərdən də bu Land of Legends-ə Shuttle var, yəni avtobus var, pulsuz gətirir, aparır. Sadəcə Rixos müştərilərindən gedir söhbət. Amma dediyim kimi, çöldən keçən bir adam da gəlib, bax, bu hal-hazırda mənim gəzdiyim bu yerdə gəzə bilər. Amma akvapark və lunaparkı istifadə eləyə bilməz. Onun girişi ayrı tərəfdədir. Yəni, bu bizim bu gördüyümüz mağazaların, nə bilim, bu restoranların arxa tərəfində, hətta bu gördüyünüz bu kaydıraq deyək də, buna nə deyək, mən də bilmirəm. Bu artıq arxa tərəfdədir, yəni sənin oraya keçməyin üçün artıq bilet almağın lazımdır. Və Antalyanın bütün bölgələrindən bu otelə, bu akvaparkdan və lunaparkdan istifadə eləmək üçün gəlirlər. Yəni, ayrı bir akvapark kimi sanki, bildiniz necə də. Yəni, pulunu verəcək, Alanya'da dincələn müştəri gələcək, burada akvaparkdan istifadə eləyəcək və yaxud da lunaparkdan. Amma Rixos otelinin özünün müsafirləri, qonaqları bu şeylərdən pulsuz istifadə eləyir. Çox olub ki, məndən də soruşublar ki, yəni biz getmək istəyirik bu Land of Legends-də tətilə. Mən tövsiyə eləməmişəm, səbəbi də nədən ibarətdir. Yəni, bura otelin özündə qalacaqsınızsa, yəni bura çox adam gəlir sadəcə bu akvapark və lunaparkdan istifadə eləmək üçün, akvapark və lunaparkdan istifadə eləmək üçün, otelin özü, bilirsiniz, darıxdırıcıdır, niyə görə? Ya, superdir, hər şey çox gözəldir, amma orada 2 gündən, 3 gündən artıq qalmaq olmaz. Qalanlar var təbii ki, amma yəni
Mənim tövsiyəm başqa bir X otelini götürüb, hansı ki dəniz kənarındadır. Bir də nəzərə alın ki, bu otel dəniz kənarı deyil. Burdan dənizə də ayrıca bir shuttle qoyublar, aparıb gətirir müştəriləri. Kiçik bir şəhərcik salıblar sanki, çox gözəl bir ərazisi var. Yəni, mümkündür ki, başqa bir X otellərində dincələsiniz, bura pulsuz gəlib aparıb gətirsinlər sizi. Və yaxud Bələk bölgəsində yaxın otellərdən biri, məsələn, bilmirəm, Kalista olsun, Kaya Palazı olsun, Regnum olsun, Zeynəb oteli olsun, Maritim olsun, fərq eləməz. Yəni, Bələk bölgəsi, Lara bölgəsinin yaxın otelləri, Mardan Palastı, Trendi Laradı, Adaliyadı, Kervansaraydı və s. Yəni, orada da olsaz, başqa otellərdə də, siz tətil müddətinizdə gəlib yönə, taksiyə minib, 20-15 dollara bura gəlib, burada giriş biletini alıb, özünüz keçəcəksiniz. Yəni, bu gördüyümüz bu binanın arxa tərəfində dediyim bu şeylərdən Aquapark və Lunaparkdan istifadə edəcəksiniz. Bəs niyə bu oteldə qalmağı mən yəni tətil eləməyi bu oteldə tövsiyə eləmirəm? Yəni, yenə deyirəm, otel olaraq çox gözəldir, hər şey çox yaxşıdır sadəcə. Yəni, otelin əyləncəsi bu göstərdiyim bu Lunapark və Aquaparkdan ibarətdir. Orada tək otel qonaqları deyil, hər kəs gəldiyi üçün çox adam olur. Amma siz Aquapark və Lunaparkı istifadə eləməzsiniz, otelin içərisində başqa bir əyləncə yoxdur. Yəni, siz sadəcə yiyəcəksiniz yeməyinizi və otelin içərisində sadəcə gəzəcəksiniz, belə deyək, barlardan və restoranlardan istifadə edəcəksiniz. Yəni, başqa otelin özünə aid bir əyləncəsi yoxdur ki, sırf otel qonaqları üçün olsun. Və bu eşitliyiniz səs ki var, hal-hazırda musiqi gedir burada, baxın. Yəni, bu otelin binasıdır, belə deyək, Rick's Land of Legends. Bütün günü bu musiqi burada oxuyur. Axşamlar isə başqa konsertlər olur burada hər gün, bu gördüyünüz yerlərdə axşam proqramları olur burada, show proqramları olur. Dragon Show var burada, bu Payushi Fontan, oxuyan ya oynayan fontan deyək var. Yəni, səs-küy daha çox olur. Uşaqla gələn adam, sakitlik istəyən adam üçün mümkün deyil ki, sən otaqda orada sakit dincələ biləsən. Ona görə məsələn, bizdən soruşanda ki, bunu necə eləsək daha yaxşı olar, mən tövsiyə edirəm ki, 7 gün, məsələn, götürsünlər Bələkdə başqa bir bölgədə otel, ki, o otelin yaşıllığından, animasiyasından, nə bilim, dənizindən bir dad ala bilsinlər. Son 2 gün, məsələn, əlavə eləmək olar üzərinə, ki, gəlib burada Land of Legends-də dincəlsinlər. Yəni, 2 oteli birləşdirmək mümkündür. Və yaxud da heç birləşdirmədən, qeyd elədiyim kimi, gəlirsiniz, başqa bir oteldə tətil edirsiniz. Lexus olarsa, sizi pulsuz gətirib aparırlar. Hər 15 dəqiqədən bir shuttle-ları var. Amma başqa bir oteldirsə, təbii ki, taksiyə binəcəksiniz, gələcəksiniz. Burada göstərdiyim çöldə girişdə kassa var. Orada biletinizi alacaqsınız, keçəcəksiniz içəriyə. Biletlərin qiymətləri ilə bağlı belə bir şey deyə bilərəm ki, o sezona görə dəyişir. Yəni, sezonun o qaynar vaxtında, pik vaxtında Lunapark və Aquaparkın girişi 65 dollar idi bu il, məsələn. 60-65 dollar. Hal-hazırdakı giriş 35 dollardır. Yəni, sezon sonlarına doğru bu da ikinci tərəfdən korpusdur. Xanım qız orada şəkil çəkdirir. Bu da ikinci korpusdur. Qarşı tərəfdə çox keçmək istəməm, bu gördüyümüz formada da davam edir. Baxın, bura Aquaparkın girişidir. Gördünüz də necədir yəni. Aquaparkla bağlı çox danışmaq olar, onu gələk ki, görəsiniz, çox gözəldir, çox möhtəşəmdir, çox böyük pul xərclənib ora. Yəni, ora kiçik bir Disneyland deyilər, doğuram da kiçik bir Disneyland demək olar. Bunun qədər gözəli Antalya'da yox idi. Vaxtıdan Troya Aquaparkı var idi. Yəni, bu 5 dəfə Troya'dan daha böyükdür, daha gözəldir, daha zəngindir. Bu qeyd elədiyim restoranlarla bağlı və bu alış-veriş üçün mağazalarla bağlı nəyi demək istəyirdim? Yəni, içəridə ucuz nisbətən başa gələn fast food restoranlardan tutmuş çox gözəl və bahalı olan, məsələn, bu Nemo restoranına qədər, yəni bu dəqiqə bu Antalya'da dəniz ürünlərinə görə çox populyar restoranlardan biridir və çox da gözəl restorandır. Eləcə də mağazalarda elə, yəni Flo o ayaqqabı mağazasından tutmuş, Waikiki-dən tutmuş, Vakko-ya qədər, Beymin-ə qədər, Armani-ya qədər, Lacoste-ya qədər, yəni bahalı və ucuz, belə deyək,
hər qiymətə olan seçim var burada. Baxın, yəni bu adam, burada oturan adamlar, bunlar hamısı gəlmə adamlardırlar. Bunlar bu otelin adamları deyirlər. Gəliblər qonaq qismində burada akvaparkı var. Akvaparkdan istifadə edirlər. Kimsə indi çıxıb akvaparkdan çöldə çay içmək istəyir, çay içməyə gəlibdir burada. Bax, bu formada. Elə başa düşürəm ki, ümumi olaraq kiçik də olsa bilgi verə bildim. Yenə əlavə nə isə bir sualınız olarsa yazın və yaxud zəng edin. Mən də bildiyim qədər ilə cavablandırmağa çalışacağım sizi. Buranı gecə gəlib çəkmək daha yaxşı olar. Çünki buranın gecəsi çox möhtəşəm olur. Məsələn, bu gördüyünüz bina çox fərqli, gözəl rənglərlə başlayır burada işıqlar yanmağa. Fontanlar işləyir hər şey. Musiqi fərqli olur. Köpük şousu olur burada gecələr və s. Bu gecə onu çəkə bilsəydi, başqa şeyləri göstərmək çətin olacaqdı. Ona görə düşündüm ki, elə olsun ki, ümumi sizdə fikir tam formalaşa bilsin. Yəni, bu şey gündüz çəkək bu formada. Akrobat şovlar olur burada. Axşamlar köpük şovları olur, fontan şov olur və s. Yəni, uşaqlarla gəlmək olar bura şeydən. Həm uşaqlar üçün, həm də ailələr üçün, gənc ailələr üçün çox yaxşı seçimdir. Hər kəsə xeyirli işlər arzulayıram. Özünüzə yaxşı baxın.